Vətən müharibəsinin qazisi Allahverdiyev Turab Cəlaloğlu. 1982-ci ildə Qax rayonunun Şotavar kəndində anadan olmuşam. Həmən kənddə orta məktəbi bitirdikdən sonra Azərbaycan Respublikasında hərbi xidmət etmək üçün yola düşmüşəm. Əskərliyimi etdikdən sonra silahlı qüvvələrdə qalaraq 2000-ci ildən 2022-ci ilə qədər Azərbaycan Respublikasının xüsusi təyinatlı qüvvələrində xidmət etmişəm. Xidmətim dövründə hər an, hər zaman vətənimə, millətimə, Cənab Ali Başkomandanıma sədaqətli olaraq xidmət etmişəm. Bizim keçdiyimiz kurslar, gördüyümüz təlimlər hər zaman çox ağır və diqqətli olur. Xidmət edərkən keçdiyimiz təlimlər onu göstərirdi ki, biz torpaqlarımızı xain düşməndən azad etməliyik. Keçdiyimiz təlimlərdən Cənab Ali Başkomandanımızın xüsusi təyinatlı qüvvələrin üzərinə qoyduğu tapşırıqlardan, ümumiyyətlə silahlı qüvvələrin üzərinə qoyduğu tapşırıqlardan mən hiss edirdim ki, bir xüsusi təyinatlı qüvvələr mənsub olaraq hər il keçdikcə biz düşmən tapdağı altında olan torpaqlarımızı xain düşməndən azad edəcəyik və onun üzərində işləyirdik, çalışırdıq. ...2014-cü ildən vətən müharibəsinə qədər olan bir tarixdə düşmən ön xəttdə aktivləşməyə başladı. Biz onu bir xüsusi təyinatlı qüvvələr mənsubları olaraq bilirdik. Düşmənin hər hansısa bir təxribatının qarşısını almaq üçün tədbirlər görürdük və lazım olduğu anda düşmənə bizə qarşı etdikləri təxribata görə layiqlincə cavabını verirdi. Mən bir xüsusi təyinatlı qüvvələr mənsubu olaraq tam məsuliyyətimlə deyirəm ki, bizim hər hansısa bir əskərimizi açdığı atəş nəticəsində şəhid edirdisə, biz onların layiqincə cavabını verirdik. Biz xüsusi təyinatlı qüvvələr mənsubları hər an düşmənin törətdiyi təxribata qarşılıq verərək onlara 2-3 qatına itkilər vermişik və zərbələr vurmuşuq. Ön xəttdə olarkən, düşmənin törətdiyi təxribatların qarşısını alarkən biz bilirdik ki, düşmən bizdən qat-qat zəifdir. Mən Murovda, Sarıqayada yerləşən ön xəttdə bizim taburumuzda və orada biz fəaliyyət göstərirdik. Gecə saatları idi, düşmən diversiya qrupları ön xəttdə yerləşən ümumi Azərbaycanın cəbhə boyu bölgələrində iri çaplı təxribatlar törətməyə başladılar. Ordumuz həmən anda bir nömrəli döyüş hazırlığı vəziyyətinə keçdi və düşmənin törətdiyi təxribatların qarşısını almaq üçün əks hücuma keçdik. Həmin zamanda Cənab Ali Başkomandanımız dəmir yumruğunu qaldırdı və Azərbaycan xalqı onun ətrafında elə sıx birləşdi ki, biz onlardan ilham alaraq döyüş meydanında o xain düşmənə öz sözümüzü dedik. İlk olaraq sentyabr ayının 27-si bizim döyüş əməliyyatlarımız Murov dağı istiqamətində oldu. Ora dəniz səviyyəsindən 3000-3500 metr yüksəklikdədir. Orada bir əskərin müharibə aparması, döyüş əməliyyatları aparması həqiqətən də çox çətindir. Orada nəfəs almaq problemi var, orada düşmənin xaincəsinə qurduğu istehkam maneələri var, minaları var. Bunların hər birini əskər göz önünə almalıdır. Biz də bir xüsusi təyinatlı qüvvələr mənsubları olaraq hər zaman düşündüyümüz o oldu ki, bizim gənc əskərlərimiz çox itki verməsin və biz bu ağır əməliyyatlara özümüzü cəlb edək. Düşmənin arxasına keçərək onların strateji yüksəkliklərini ələ keçirdik və onların yüksəkliklərini ələ keçirəndən sonra Azərbaycan ordusunun, Müdafiə Nazirinin, digər hərbi hissələrinin həmən yüksəkliklərdə yerləşməsini təmin etdik. Sonra yuxarı komandanlığın verdiyi qərara əsasən xüsusi təyinatlı qüvvələrin bölmə və birləşmələri Füzuli istiqamətinə yola düşdülər. O əməliyyatları icra edərkən orada 16 dənə şəhidlik zirvəsinə yüksəlmiş əziz qardaşımız var idi. Elə bir yerdə idilər ki, oranı düşmən nəzarətində saxlayırdı. Ömər aşırımı deyilən bir yüksəklik var. Oradan həmən o şəhidlərimizin olduğu yeri daimi, gecə və gündüz dayanmadan fasiləsiz şəkildə artilleriya mərməsi ilə atırdılar.
Onlar bilirdiler bizim şəhidlerimiz orada kalıp, biz onları çıxardacağız, orada koymayacağız. Çünkü xüsusi təyinatlı qüvvələr mənsubları vətən müharibəsində və yaxud da ki, digər tapşırıqlarda indiyə qədər bir şəhidini düşmən arkasında və yaxud da ki, düşmənin əlinə vermədi. Mən sizə tam əminliyimlə, məsuliyyətimlə deyir. Mənə hərbisə komandiri tapşırıq verdi və mənə 10 heyət də verdi əlavə olaraq döyüş yoldaşlarımızdan. Məni rəhbər təyin etdi həmən şəxslərin üstündə. Dedi ki, təhlükəsiz şəkildə, tələsmədən həmən orada qalan qəhrəman qardaşlarımızı, şəhid olan qardaşlarımızı çıxardırsan, aparıb adiyyat üzrə təhvil verirsən, gəlirsən Füzuliyə. Elə də oldu. Mən orada həmən vaxtı şəhid qardaşlarımızı çıxardanda ağır yaralandım. Attığı mərmi nəticəsində kəllə beyin travması aldım. Döyüş yoldaşım məni də oradan çıxartdılar arxaya. Hərbi hissəmizin həkimləri tərəfindən, digər döyüş yoldaşlarımız tərəfindən bizlə qalan orada. Mənə ilk tibbi yardım göstərildi. Çünki biz xüsusi təyinatlı qüvvələr mənsubları hər birimiz ilk tibbi yardım göstərməyə də bacarırıq. Digər silah və vasitələrdən istifadə etməyə də bacarırıq. Çünki biz uzun müddət ərzində bunlardan dərslər keçmişik, təlimlərində olmuşuq. Daimə bunun üçün hazırlaşmışıq. Mənə ilk tibbi yardım göstərildi. Göstərildikdən sonra mən bir gün sonra özümə gəldim və məni təxliyə etməyi istəsələr də belə mən təxliyə olunmadım. Biz də yola düşdük Füzuli istiqamətinə. Döyüş əməliyyatlarını davam etdirilməsi üçün. Çünki döyüşdə olan bir əskər bilmir axı arxada nə hadisələr olduğunu. Sadəcə olaraq mən daimə komandirlərimizin bizə dedikləri sözləri eşitdirdim ki, biz irəli gedirik, bütün ordumuz cəbhə boyu irəliləyir, xain düşmən qaçır, gizlənir. Azərbaycan ordusu bu əməliyyatlarda bir gündə olsun bir addım geri çəkilmədi. Ancaq düşmənin üzərinə getdi. Füzuliyə çatanda gördük ki, həqiqətən də bu istiqamətdə güclü döyüşlər gedir. Vətən müharibəsi elə oldu ki, burada tək xüsusi təyinatlı qüvvələr xeyir. Burada Azərbaycan ordusu, ümumiyyətlə silahlı birləşmələr hər biri öz əməyini qoydu ortaya. Artillerisi, xüsusi təyinatlısı, quru qoşunları, haropları, bayraqdarları, bunlar hamısı orduda 44 gün ərzində vətən müharibəsinin qalib olmasının şərti oldu. Ax, bəlik qaltanə, qalay vur görəmə. Xüsusi təyinatlı qüvvələr mənsubu heç vaxt tez ölməli deyil. Tez özünü fəda etməli deyil. Son damla qanına qədər vuruşmalıdır. Düşməni məhv etməlidir. Düşməni xain torpağından çıxartmalıdır. Və lazım olduğu anda canını da fəda etməyə hazır olmalıdır. Nəhayət ki, bizə xüsusi təyinatlı qüvvələrə Cəbrail azad olunandan sonra komanda verildi ki, Hadrut qəsəbəsini düşməndən təmizləməlisiniz. Biz səhər açılanda artıq Hadrutun bütün yüksəkliklərini ələ almışdı. Və Hadrut qəsəbəsini düşməndən azad etdikdən sonra mən yenə düşmənin atdığı artilleriya nəticəsində yaralandım. Sağ diz nahiyəmi qəlpə sıradan çıxartdı, bir də baş nahiyəmdən yenə də orada yaralandım. Və vəziyyətimin ağır olduğu üçün təxliyə etdilər tibb ocaqlarına. Mən bir neçə gün orada müalicə aldıqdan sonra hərbi hospitalda yaralılarımız çox idi. Bir ay məzuniyyət verdilər, 3 gündən, 5 gündən bir gəl, sarğılı dəyişir. Mən də məzuniyyət kağızını götürdüm, qoydum şalvarımın yan cibinə. Füzulidən gələn yaralıları daşıyan avtobus vasitəsilə qayıtdım döyüş meydanına. Çünki mən oradan evə gedə bilməzdim, Azərbaycan əsgəri olmağım ona imkan verməzdi. Mənim döyüş qardaşlarım, döyüş yoldaşlarım orada döyüş meydanında mən evə gedə bilməzdim. Daşaltı istiqamətində döyüşlər gedir. Şuşanın azad olunması üçün xüsusi təyinatlı qüvvələr komandanı başda olmaqla bütün şəxsiyyəti gecə və gündüz, havadan və yerdən müşahidələr aparırdılar. Biz Şuşanı azad etmək üçün planlama apardıq və komanda verildi ki, Şuşa xain düşməndən təmizlənməlidir. Şuşanın biz o qayalarını görürsüz yəqin ki, siz o qayalardan dırnağımızla cırmaqlıya çıxaraq, kəndir vasitəsilə o qaydada çıxaraq xain düşməni burada məhv etdi. Və Şuşanın qorunması üçün digər bölmələrimiz də cəlb olundu və orada möhkəmləndi.
vasitəsilə bizə komandirlərimiz məlumat verdilər ki, artıq Cənab Ali Başkomandanımız elan etdi ki, düşmən bizə təslim olub. Bu, bilirsiniz, bu bizim üçün çox qürurlu oldu. Həqiqətən də çox qürurlu oldu ki, mən bir Azərbaycan əskəri olaraq özümdə elə qürur hiss etdim ki, elə sevinc hiss etdim ki, düşməni özümüzə təslim etmək hissi elə bir his deyil. Düşməni məhv edərsən də, düşməni əsir də götürərsən də, amma düşməni özümüzə təslim etmək, dövlət olaraq təslim etmək bu mənim üçün çox sevindirici oldu. Cənab Ali Başkomandan, sizin rəhbərliyiniz altında Şuşa şəhəri işğaldan azad edildi. Yaşasın Cənab Ali Başkomandan, eşq olsun Azərbaycan xalqına, Qarabağ Azərbaycandır. Əziz qardaşlarımız şirin canlarından keçdilər Şuşanın alınmasında da. Şəhidlik zirvəsinə ucaldılar. Mən onları seçmək istəmirəm heç birini. Onlar hər biri mənim əziz qardaşımdır. Allah onlara rəhmət eləsin, onların qəbirləri nurla dolsun. Şuşanı azad etdikdən sonra, çünki yaralı getmişdim axı döyüş meydanına qayıdıb. Mənim ayağımda olan problemlər böyüdü və həmən nahiyə hədsiz dərəcədə sıradan çıxdı yenidən. Təxliyə etdilər silahlı qüvvələrin klinik hospitalına. Və mən orada uzun müddətlər müalicə olundum. Silahlı qüvvələrin sıralarından təxris oldum. Həkimlər icazə vermədilər işləməyə mən. Bir Azərbaycan əskəri kimi, bir xüsusi təyinatlı qüvvələr mənsubu kimi hər zaman dövlətimizin bizim üzərimizdə olduğu, biz qazilərin, şəhid ailələrin üzərində olduğu diqqət və qayğını görmüşük. Bir gün bizə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyindən zəng gəldi. Tək mən deyildim, bir neçə qazi qardaşımızla birlikdə getdiyi ora və bildirdilər ki, biz sizi işlə təmin etmək istəyirik. Və məni işlə təmin etdilər. Qısa bir müddət ərzində Dövlət Tibbi Ekspertiza və Rehabilitasiya Agentliyində müvafiq işlə təmin ediblər. Mən hərbiçi olmuşam da, bu işləri çox bilmirdim, amma burada mənə hər bir şey öyrətdilər. Hal-hazırda işləyirəm. Cənab Nazirin özü də bizi vaxt-vaxtına toplayır, problemlərimizlə maraqlanır. Hər zaman dövlətimizin qayğısını biz üzərimizdə görürük. Fərqi yoxdur. Hərbi geyimdə, hərbi libasda xalqımın, vətənimin, dövlətimin keşiyində durum və yaxud da ki, mülki paltarda xalqımın, dövlətimin, Cənab Ali Başkomandanımın keşiyində durum. Mənim üçün bunun fərqi yoxdur. Hər yer vətəndir, bu vətənimiz üçün yenə də lazım olduğu anda canımızı fəda etməyə hazırıq.